Sosial şəbəkələrdə və erməni mediasında Azərbaycan əskərlərinin iki erməni əskərini döyməsini əks etdirən görüntülərlə bağlı Ermənistanda araşdırmalara başlanılıb. Güninfo az xəbər verir ki, Azərbaycanlıların qeydə aldığı videonun 2 iyun tarixində çəkildiyi bildirilib. Faktla bağlı Ermənistan Baş Prokurorluğu cinayət işi açıb Qeyd edilib ki, hadisə Gəgarkonik rayonu istiqamətində Yuxarı Şorça kəndə yaxınlığında baş verib. Azərbaycan əsgərləri sərədlərimizə doğru qanunsuz mühəndis işləri görməyə çalışan 2 erməni əsgəri döydüyü, onlar isə bu zərbələrdən travma aldığı bildirilir.